Salam değerli dostlar ve məni daimi izleyenler. Yine de evinizde hazırlayabileceğiniz asan, tez ve lezzetli reseptleri paylaşmak için sizinleyim. Ənənəvi olarak sizler için çok güzel bir menü hazırlamışam. Ve günün ilk yemeği sevdiğim çorbalardan erişte olacak. Ardıca milli mətbəximizin çok lezzetli yemeği olan vişneli, şabalılı küftə qovurmadır. Yanında elbette ki quru zoğallı aşnan. Ve sonunda şirniyatımız süfremize yaraşacak badam bura. Ha, hazırsanız gəlin yaxın oturun, başlayaq. Və dostlar, ənənəvi olarak ilk önce başlayırıq şirniyyatdan. Şirniyyatımız da bugün badam buradır. Çox gözəl bir badam bura. Ən ləzzətli xəmirdən bir dəfə hazırlamışdıq badam buranı. Bugün əlbəttə ki, bilirsiniz ki, Novruzun ərəfəsindəyik. Onun üçün də badam bura hazırlayaq. Biraz süd əlavə edirəm. Stəkanın 3-də 1 hissəsi ola bilər. Yarım çay qaşığı quru maya və bir yemək qaşığı şəkər tozu. Bu bizim xəmir üçün. Yani mayalanması için yeterlidir ve elbette ki bir çimdik duz çok az. Yani bizim mayamıza hiçbir təsir olmayacak ama xəmirimizə çok güzel bir dad verecek. Gözleyin ki yavaş yavaş bizim mayamız burada aktivleşsin. Bir kaşık vasitəsini bir balca karıştırayım. Təxminən bir 5 dakika gözleyin ki bizim mayamız burada bir balaca mayalansın. Mayamız bir balaca aktivleşti. Yumurtanın sarısını buraya elave edeyim. Ve kaymağla kereyağımızı da elave edeyim. Bir adet yumurtanın sarısı 50 gram kaymağ ve 40 gram kereyağını elave edeyim. Bir paket vanilin şeker. Ve 250 gram un. Ələyədən keçmiş bunların hamısını əlavə edirik və gözəlcə mikser vasitəsilə qarışdırırıq. Çox gözəl kövrək bir xəmir alındı gördüyünüz kimi dostlar. Tam olaraq istədiyim kimi ələ yapışmayan, işləməsi asan olan bir xəmir alındı bu şəkildə. Mikserimiz bunu yaxşıca qarışdırdı. Ama mikserlə bir işimiz hələ bitməyib. Bizim kombaynımızla xəmirimizi kündəyə salıb qoyum hələlik gluten öz işini görsün. Xəmir də yavaş yavaş özünə gəlsin, dinlənsin. Hər zaman vurğulayıram, yenə də üstündən keçmək istəyirəm ki biz xəmir yeməkləri hazırladığımız zaman, yəni un istifadə etdiyimiz zaman un bir balaca dinlənməlidir. Yəni bu mütləqdir. Onun üçün bu cür kündəmiz qalsın kənarda, xəmirimiz burada dinlənənə qədər biz əriştənin xəmirini hazırlayaq. Bunun üçün də bir ədəd yumurtayla eyni qabın içinə əlavə edirəm. Əlbəttə ki, duz bir balaca çox. 2 dolu çimdik duz əlavə elədim. Və təxminən bir stəkan yarım un əlavə edib yaxşıca bunları qarışdırıq. Əgər ki, bir balaca quru olsa, biraz su əlavə edib xəmirimizi toplayacağıq. Əriştənin xəmiri də artıq hazırdır. Onu da undan hazırladıq deyə. O da burada kənarda dursun. Badam buranın içliyi üçün əlbəttə ki, badamdan istifadə edə bilərsiniz, fındıqdan və yaxud da qozdan istifadə edə bilərsiniz. Bilirsiniz ki, mən fındıqdan xoşlayıram içliyi və 150 gram fındıqdan istifadə edəcəm. Bunu əlavə edirəm qabımızın içinə. Burada 100 gram şəkər tozu var və əlbəttə ki, hil var. Hilin gördüyünüz kimi, yəni tumların içi var. Bunu da əlavə edirəm. Çay qaşığının ucunda və muskat cevizini də əlavə edirəm qabımıza. Təxminən yarım ədəd muskat cevizi istifadə elədim və əlbəttə ki masanın üzərində qalıqları da israf eləməyək. Çünki bilirsiniz ki, həm çox dəyərlidir muskat cevizi, həm də ki çox qüvvətli bir ədviyyatdır və xüsusən də
badam burada, şeker burada çok güzel olur. Ve bunların hamısını geçencenə blender vasitəsilə üyüdürük. Tam da istediğim kimi oldu. Eğer ki siz de bu cür blenderdan istifadə eləsəz, yani mütləq və mütləq, yani yağı çıxana qədər blenderdan keçirin ki, bu cür daha ləzzətli olur və mütləq və mütləq əlbəttə ki qovrulmuş fındıqdan istifadə edin və yaxud da badamdan istifadə edəcəksinizsə, qovrulmuş badamdan istifadə edin və ya qovrulmuş qozdan. Qabığı təmizlənmiş, o zaman içi həm bəmbəyaz olur, həm də əlbəttə ki çox daha ləzzətli olur. Sıra gəldi çatdı 100 gram şəkər tozu ilə bu içliyimizi yaxşıca qarışdırıb umac eləmək. Əla, içliyimiz də hazır. İçliyimiz hazır eləyənə qədər kərəyağımızı da qoyaq burada yavaş-yavaş ərisin. Burada 150 gramdan biraz çox kərəyağı var, amma bir hissəsini istifadə edəcəm bizim aşımızda və çox hissəsini istifadə edəcəm bizim badam buramızda. Çox gözəl. Əla, içliyimiz də hazırdır. Sıra gəldi çatdı. Kərəyağımızı yavaş-yavaş qarışdırıb ki yanmasın və qaymağı yağından ayrılsın. Kərəyağımız da yavaş-yavaş əridi. Yavaş-yavaş vanpotda əlbəttə ki belə bir fırça qoyum yanıma. Bu burada mənə lazım olacaq, amma ilk öncə neyini? Xəmirimizi yavaş-yavaş açmağa başlayaq. Xəmirimizi açmadan öncə, kündələrə bölmədən öncə sobanı açaq. Gətirək 160 dərəcə ki sobamız yavaş-yavaş isinsin. Sobamız yavaş-yavaş isinənə qədər, kərəyağımız da burada yavaş-yavaş əriyənə qədər bunu eyni şəkildə kündələrə bölüm, yəni eşit bir şəkildə 3-4 kündəyə. Yəni əslində bilirsiniz ki, daha öncə də bunu demişəm ki, badam buranı 7-yə qədər, yəni 7-8 hətta kündəyə bölüb eləyənlər var. Amma biz bugün 3-4 kündə ilə çox gözəl bir badam bura alındıracağıq. Gördüyünüz kimi bu cür ortadan böldüm. 4 ədəd kündə tam olaraq yetərli olacaq gözəl badam buraları alındırmaq üçün. Bunları da yaxşıca bu cür yuvarlayırıq. Çəki ilə də eləyə bilərsiniz, əgər istəyirsiniz ki, eyni olsun kündələriniz və yaxud da gözə yarı bu cür bölü bunları yaxşıca kündəliyirik bu şəkildə. Xəmirimiz çox gözəl kövrəyə alındı. Bilirsiniz ki, ümumiyyətlə xəmirə qaymaq vururlar və yaxud da xama vururlar. Yəni, əgər ki, Türkiyədə yaşayırsınızsa, burada xama tapa bilmirsinizsə, bilirsiniz ki, burada xama tapmaq biraz çətin məsələdir. Mənim kimi, məsələn, İstanbulda yaşayırsınızsa, mən ümumiyyətlə, yəni xama tapmağa əziyyət çəkmirəm. Hər marketdə, yəni böyük marketdə demək olar ki, artıq var. Amma ki, əgər ki, xama tapa bilmirsinizsə, yenə də xaricdə yaşayırsınızsa, orada qaymaq bilirsiniz ki, bunu əvəz eləyir. Yəni sadə bir qaymağı istifadə edərək, eyni qaydada mənim kimi 40 gram məsələn bu cür xəmirə kifayət eləyəcək və çox gözəl kövrək bir xəmir alındıracaqsınız. Görürsünüz, həm ələ yapışmır, həm də çox yumuşaqdır və çox da dadlıdır. Yəni, çox sınaqdan keçirdiyim xəmirlər var ümumiyyətlə. İstər şəkər buraya olsun, istər badam buraya olsun. Yəni, bu xəmir həqiqətən də mənim belə deyim, ən sevdiyim xəmirlərdən biridir. Və ən öndə gedənlərdəndir. Onun üçün də bunun da reseptini sizlərlə paylaşıram. Yəni siz də evinizdə hazırlasanız, inanın mənə ki, həm dad olaraq, həm işləmək olaraq xəmirdən peşman olmayacaqsınız. Əgər denəməmişsinizsə, mütləq və mütləq eləyin. Baxın, görün necə gözəl xəmir alınır. Kərəyağımız da artıq hazır, altını bağladım və sıra gəldi çatdı əsas məsələyə. Kərəyağımızı da yanımıza qoyaq və başlayaq kündələri yavaş-yavaş açmağa. İncə və dördkün şəkildə açaq ki,
kündelerimiz hem ince olsun hem düz olsun. Bir balaca un. Ama elbette ki ona boğmamak lazımdı. Yüngülvari tahtamıza yapışmasın ve bir balaca rahat açılsın diye. Ala ilk gündemiz hazırdı. Ne çok ince ne de çok kalın. Bu şekilde kündemizi yaydım ve tahtamız da burada hazırdı. Tahtamızı yaxşıca çok değil yüngülvari yağlayıram ki xəmirimiz daha sonra tahtaya yapışmasın. Ama açmağa rahat olsun, yani uzatmağa rahat olsun xəmirimizi tahtada. Gördüğünüz gibi dört künç bir şekilde, yani düz bir şekilde xəmiri yaxşıca tahtaya da oturtduq. Qalın yerlerini bir balaca da incəltdim. Əla. Keçə bilərik ikinci gündəmizə. Əla, bu gündəmiz də artıq hazırdır və sıra gəldi çatdı. İlk gündəmizi qəşəncənə yağlamağa və digər gündəni də üstünə gətirməyə və digər gündələrdə eyni qaydada yağlayıb üstünə gətirməyə. Nə qədər dadlı və bol yağımız olsa, o qədər də gündələrimiz araları, yəni belirli və gözəl olacaq və dadlı olacaq əlbəttə ki. Əziz dostlar, gördüyünüz kimi artık hazırladığım qatlar, xəmir qatları yağlandı və ən son qatına da kereyağı gəzdirirəm fırça vasitəsilə. Toplamda 4 qat oldu. Qeyd etdiyim kimi 7 qat eləyən var, böyük eləyən var. Mən bir balaca xırdalardan eləyəcəm bugün. Yəni xırda badambralar olacaq. Çünki bilirsiniz ki, badambra ümumiyyətlə böyük çox yiyilmir. Yəni gözəldir, ləzzətlidir, amma kaloriyası yüksək bir şirniyyatdır. Ona görə də İsraf olmasın, herkes eğer beğenirse elbette ki ikincisini götürebileceği şekilde, ama ki önünden kalmasın. Bence xırda eləmək daha güzel olur. Paxlavalar da ümumiyyətlə xırda edirəm. Şeker burada xırda eləməyi xoşlayıram. Onun için yani badam burada onlara uygun bir balaca xırda olur. Əla, kereyağımızın da sonuncusunu. Ve sıra geldi çatı önemli məqama. Önemli məqam da ondan ibarətdir ki, biz bunları təxminən bir barmaq, iki barmaq, bir barmaq yarım, iki barmaq qalınlığında kəsəcəyik. Yəni bu cür götürün. Bu tərəfi də israf olmasın, yəni kənarlarından da istifadə edəcəyim bu şəkildə. Və eyni qaydada bu cür kəsirik. Əla, tam da istediğim ölçüdə kəsdi və sıra gəldi çatdı bunları bu şəkildə gözəl-gözəl qatlamağa. Amma qatladığımız zaman çalışın, ortasını düzəldin. Yəni, hansı qat üzə baxacaqsa, hansı tərəf üzə baxacaqsa o qatları bu cür özünüzə çəkə-çəkə yaxşıca şəkilə salıb bu cür yuvarlayın. Ki ortası qaçmasın, yəni qoğal kimi düşünün, bu cür bir gözəl bir qat çıxsın ortaya. Çünki bilirsiniz ki, daha sonra bunun içini dolduracağıq. Onun için ilk önce
Badam buraları yaxşıca düzəldək. Daha sonra içini dolduraq. Bu şəkildə doldurursunuz, yəni əlinizlə düzəldirsiniz. Ondan sonra bir balıcı özünüzə çəkirsiniz. Düzəldirsiniz, bir balıcı özünüzə çəkirsiniz. Yəni çox çəkməyin ki, qırılmasın, kəsilməsin xəmiriniz. Bu şəkil. Altıda. Alta qoyuruq bu cür. Yanımıza qoyuruq. Və eyni qaydada da digər xəmirləri də yuvarlayırıq. Dostlar, gördüyünüz kimi gözəlliklər hazırdır, sıra gəldi çatdı bunları doldurmağa. Doldurmaq üçün də bu şəkildə yəni üzü, yəni ağzı aşağı doğru eləyib və barmaqlarımızla hiss eləyə ortasında bir yuva açırıq. Yəni bu şəkildə bir. Yəni baxın ki, ortası qaçmasın. Önəmli olan budur ki, şəkli pozulmasın, şəkildən düşməsin və ortasında çox gözəl bir əlimizlə hiss eləyə yanlarını da bu şəkildə incəldə bir gözəl bir yuva açırıq ki, içliyi bol dolduraq. Ümumiyyətlə, nə qədər çox, belə deyim də, incə açsaq kənarlarını, o qədər çox içliyi doldura bilərik və o qədər də badam buralarımız ləzzətli olacaq. Çünki bilirsiniz ki, tamam, xəmir gözəldir, ləzzətlidir, amma ən gözəl ləzzət içliyindədir. Xəmir bol olanda, yəni içliyi az olanda badam buranın dadı qaçır. Onun üçün bu önəmlidir. Görürsünüz, ortası da gözəl alındı. İncə, tam istədiyim kimi. Və bu şəkildə. İstəsəz taxtada, istəsəz də ki, əlinizdə doldura bilərsiniz. Qaşıqla bastırırıq ki, qeyd etdiyim kimi içliyi bol olsun. Qaşıq yarım tam olaraq kifayət eləyəcək. Yəni, xırda qaşıqdan eləyirəm. Bilirsiniz ki, badam buralarımız da xırdadır. Və sıra gəldi çatdı bu gözəlliyi bağlamağa. Bu şəkildə bağlayırıq. Və badam buralarımızı şəkilə salırıq. Görürsünüz, yəni rəsim kimi alındı. Çox gözəl. Və bunlar da sinimizə bu şəkildə düzürük ki, pişdiyi zaman da bu cür gözəl çıxacaq. Eyni qaydada digər badam buraları da bu şəkildə şəkilə salırıq, dizirik sinimizə və sobaya hazırlayırıq. Gözəl badam buralarımız hazırdır. Sıra gəldi çatı bunları sobaya göndərməyə. 160 dərəcə 600 konveksiyada təxminən 1-20 dəqiqəlik. Ki, bişməsin orada. Əslində, bişsin, amma daha çox qurusun. Badam buralarımız pişənə qədər biz də boş dayanmayaq. Əlbəttə ki, İkinci yeməyimizi başlaya bilərik. Bu da ki, əriştə yeməyidir. Əriştə üçün ilk öncə qıymanı yoğuraq, hazır hala gətirək. Bu arada qıymanı hər iki yemək üçün istifadə edəcəm. Həm əriştə üçün, həm də ki, bilirsiniz ki, çox gözəl albalı küftə qovurmamız var. Həm də küftə qovurması üçün. İlk öncə soğanımızı hazırlayırıq. Yaxşıca pürə halına gətiririk soğanı. Bir ədəd soğan tam olaraq yetərli olacaq. Köməkçi bir ədəd qaşıq götürüm. Və bu soğanı qıymaya. Boşaldıq. Əlavə edeyim.
Eyvallah. Bir yemeği kaşığı burada. Çörek kırıntısı var. Bunu da əlavə edirəm ki, qıymamız kövrək yumuşaq olsun. Ətimiz yumuşacıq olsun. Bir ədəd yumurta. Bir ədəd köməkçi qaşıq. Yemeği qaşığının yarısı duz. Və yemeği qaşığının yarısını qara istiyor. Bilirsiniz ki, qıymada ümumiyyətlə qara istiyor. Çox xoşlayıram. Onun üçün biraz bol edirəm. Və qıymamızı yaxşıca qarışdırırıq. Bu arada 1 kilo ət elədim mən bunların hamısını. Fərqli-fərqli ədviyyatlar da vura bilərsiniz. Bu tam olaraq zövq məsələsi. İstəsəniz quru nanə də vura bilərsiniz ki, çox ləzzətli olacaq. Mən əriştəyə onsuz da quru nanə qarışdıracam deyə bu ədviyyatlar yetərli olacaq. Qıymamızı yoğurduq. Yaxşıca biraz da əlimizlə yoğuraq. Unu qoydum yanıma, qıymadan qeyd etdiyim kimi həm küftəli hazırlayacağım, yəni albalı küftəli qovurma üçün hazırlayacağım yuvarlaq topları, həm də əriştə üçün. Qıymamız artıq hazırdır, bunun üzərini bağlayaq, qoyacaq, soyuducu da orada özünü bir balaca tutsun, ta ki biz əriştəmizi düzəldənə qədər. Qıymamızı da soyuducuya qoyduq, sıra gəldi çatdı əriştəyə. Əriştənin də xəmir artıq gluten öz işini görüb, xəmir artıq parlaq olub, bir balaca bol un vurum ki, xəmir ələ yapışmasın. Kündəliyik bunu yaxşıca. Və incə bir kündəni çox bacardığımız qədəri ilə incə açaq. Əlbəttə ki, əriştənin qalınlığında. Bol un lazımdır, yəni un vurmaqdan qorxmayın. Bilirsiniz ki, daha sonra əriştəni də unlayacaq ki, bişirdiyimiz şorbada xəlimli olsun. Görürsünüz necə yumuşaq, gözəl kövrək xəmir alındı. Əgər ki, həmən bunu yoğurub yaymağa başlasaydı, əziyyət çəkəcəkdi. Çünki xəmir sərt olacaqdı. Amma ki, biraz gözlədikdən sonra, yəni gluten də öz işini görür, xəmirimiz də bu cür ələ gələn işləməsi gözəl bir xəmir alınır. Əla, xəmirimiz də istədiyimiz kimi oldu. Çox uzun eləməyəcəm mən əriştəni. Ortadan böləcəm bu cür xəmiri. Bol-bol yenə də unlayayım ki, əriştələrə bir-birinə yapışmasın. Və bu orta boyda əriştələrimizi artıq doğraya bilərik. Doğradıqca bunları bol-bol bu cür unla qarışdırın ki, bulayın ki, əriştələrə bir-birinə yapışmasın. Yəni, tam da bu ölçüdə əriştələri çox sevirəm. Hər zaman deyirəm ki, mətbəxə girin, öz övladlarınızla, yəni, inanın mənə ki, onlar üçün də xoş olacaq bu cür yeməyi hazırlamaq. Yəni, bu cür xəmirlə oynamaq, daha sonra həmin hazırladığı xəmirdən özünə yeməyi bişirmək. Yəni, əriştənin də gözəlliyindəndir ki, bu cür görürsünüz, həmən bəlli olur. Biri biraz qalın olur, biri biraz incə olur. Bu da, yəni, əl açma xəmirin, əlini kəsilən xəmirin gözəlliyidir.
sobanın da səsi gəldi, biz də ərişdələri qəşəncəni kəsdik. Baxaq görə bizim badam buralarımız nə vəziyyətdədir. Bir balaca qızardı, biraz ötürdük. Yəni 1-2 dəqiqə daha tez çıxartsaydım. Yəni bilirsiniz ki, bu qızarmamalıdır, bir balaca qurumalıdır. Amma yenə də gözəl oldu, önəmli olan şəklidir. Baxın necə qatlar bəlli olur. Badam buralarımız da hazır, ərişdələrimiz də yaxşıca kəsdi. Belə bir taxta qoydum. Bu taxtanın üzərinə bunları yaxşıca unladım və bunları da bura artıq düzə bilərik. Hər kəsin evində düşünürəm ki, ərişdə kəsilir. Yəni bizim nənələrimiz hazırlayır. Tam bir qış ayların şorbasıdır. Analarımız hazırlayır. Onun üçün bunu qurudub daha sonra istifadə edə bilərsiniz və yaxud da dərhal şorbalarınızda istifadə edib həmən yeyə bilərsiniz. Bilirsiniz ki, min dərdin dərmanıdır. Yəni şəfadır ərişdə. Ərişdə şorbası ümumiyyətlə sirkə ilə, sarımsaqlı sirkə ilə və quru nanə ilə çox gözəl gedir. Bunu qoyaq burada kənarda dursun. Ərişdəmizi də artıq hazır elədik. Ocağa qazanımızı da qoya bilərik. Yavaş-yavaş burada altı isinsin. Biraz bitki yağı, biraz da kərə yağı əlavə eləyək. Burada yavaş-yavaş kərə yağı bitki yağı ilə əriyənə qədər mən soğanımı doğramağa başlayayım. Bir ədəd soğan xırda-xırda bunu doğrayayım. Soğanı da yaxşıca doğradıqdan sonra bir balaca qazanın altını gür açım və yavaş-yavaş soğanı boşaldıq bizim qazanımızın dibinə ki, orada yavaş-yavaş başlasın qovrulmağa, tərləməyə. Soğan burada tərləyənə qədər mən də artıq qıymamı götürüm və xırda-xırda topları yuvarlamağa başlayaq ərişdə üçün. Onu da yanıma qoyum və bu cür xırda toplarla, gördüyünüz kimi çox xırda toplar iləyəcəm. Yavaş-yavaş artıq soğan səsini çıxardır. Bir qaşıq vasitəsilə və da spatula vasitəsilə soğanları biraz dağıdım ki, yaxşı-yaxşı hər tərəfdən soğanlarımız burada qovrulsun. Soğançılar burada yavaş-yavaş tərləyir. Mən də küftələri artıq demək olar ki, bitirirəm. Bilirsiniz ki, artıq 11 ayın sultanı rəhmət ayı, Ramazan ayı artıq gəldi, çıxdı. Mən də niyyətliyəm, orucam. Onun üçün bugün dadım olmayacaq. Amma ümid edirəm ki, bugünkü menyu sizin üçün axşam iftarınıza çox gözəl bir fikir olur. Siz də yeməklərdən hazırlayarsınız, sevdiklərinizlə paylaşarsınız bir süfrə arxasında. Nuş edəyərsiniz. Yəni, həqiqətən bugünkü menyu gözəldir. Yəni, bir gülləyinə iki dovşan vururuq əslində baxdığınızda. Görürsünüz ki, həm eyni ətdən, həm ərişdə hazırlayıram, həm də ki, çox gözəl bir albalılı qovurma olacaq. Artıq soğançalar yavaş-yavaş rəng dəyişdirməyə başladı. Bunların altını azaldı və yüngülvari bir biraz sarı kök əlavə eləyim. Qaşığın ucunda və qıymaları yavaş-yavaş yağımıza buraxaq. Ki onlar da soğançalarla birlikdə burada qızarsın bir balaca. Özünü tutsun, möhürlənsin. Gördüyümüz iş bu şəkildə davam edir. Topları yuvarlayırıq, onu da bulayırıq. Ondan sonra qazanımıza göndəririk. Təxminən bir 10-15 dənə top məncə yetərli olacaq. Ki albalı küftəmizə də qıyma çatsın.
Ela tox təxmini 1 kilo ətdən hazırladım mən bu qıymanı. Biraz xırda elin küftələri ki, təxmini 1 kilo ətdən gördüyünüz kimi həqiqətən də bol bərəkətli yemək alındırmaq olar bir ailə üçün. Yəni 4-5 nəfərlik ailə üçün, hətta qonağınız varsa belə bu yemək həqiqətən bərəkətlidir. Yəni bu menyunu hazırlaya bilərsiniz. Biraz zoğal var burada. İstərsəniz alça turşusu da ata bilərsiniz. Mən bir ovuc zoğal turşusu atacağım. Ki bilirsiniz ki, aşımız da bugün quru zoğallı olacaq. Zoğallar da burada kereyağla biraz qızara-qızara həm yumuşasın, həm də ki dadını bıraxsın köftələrə istəyirəm. Zoğal da biraz içində qovrula-qovrula çox gözəl bir dad bıraxacaq. Artıq sıra gəldi, çatdı. Suyu bura əlavə eləməyə. Yəni ət suyu da istifadə edə bilərsiniz, toyuq bulyonu da istifadə edə bilərsiniz. Mən sadəcə olaraq sudan istifadə edəcəm. Tam olaraq yetərlidir. Biraz duzumuzu, istiotumuzu əlavə eləyək, bir balaca qaynara düşsün. Ondan sonra əriştəni də və öncədən hazırladığım qırmızı lobyanı da bura əlavə edeyim. Qırmızı lobyanı indidən əlavə eləmək olar. Təxminən bir ovuc qırmızı lobya pişirmişdim öncədən. Əlbəttə ki, islatmışdıq öncədən. Əgər ki, istəyirsiniz ki, lobyanız yumuşaq olsun, soda da, yəni karbonatda islatsanız daha yumuşaq və daha tez pişəcək. Biraz duz əlavə edək. Təxminən bir, 3-4 çimdik yetərli olacaq. Əlbəttə ki, qarabiber altını biraz açaq ki, qaynara düşsün. Əriştə biraz çox kəsdim. Həm qurudacaq əlbəttə ki, həm də ki, bugünkü şorbamıza da əlavə edəcəyik. Çünki bilirsiniz ki, əriştə şişən məhsuldur. Yəni, suya düşən kimi dərhal şişməyə başlayacaq. Onun üçün gözləyək bir balaca bizim şorbamız burada qaynara düşsün. Artıq suyumuz da qaynadı, kəfində topladıq, sıra gəldi, çatdı. Əriştən suya bıraxmağa qaynar suyumuz hazır. Əriştən də bu şəkildə quru tərəfdən suya bıraxıram. Qeyd etdiyim kimi bu qədər yetərli olacaq. Artıq şorbamız hazır sayılır. Əriştəmiz də biraz İçində pişsin, alovda, vamat ateşdə yavaş-yavaş pişsin. Ən sonda quru nanı əlavə edəcəm. Və şorbamız tam olaraq hazır olacaq. Və sıra gəldi, çatdı. Albalı qəşəycənə qovurmamıza. Bunun üçün də əti yenə də küftə halına salırıq. Küftələri bir balaca iri eləyirəm. Artıq şorbamız da hazırdır. Şorbanın sadəcə olaraq quru nanəsini vuraq. 2 çimdik vuraq ki, burada ləzzətli bir dad bıraxsın. Və qazanımı qoyuram, kənara burada dursun. Və ocağımı bir balaca açıram. Əsas yeməyimizi başlaya bilərik. Qazanın altını gür açıram. Biraz bitki yağı, biraz da kərə yağı. Hər zamanki kimi. Burada yavaş-yavaş kərə yağımız da bitki yağımızla birlikdə ərisin. Biraz gördüyünüz kimi kərə yağını bol eləyirəm. Əriyənə qədər 3 ədəd soğanı uzun şəkildə, yəni uzun sov şəkildə doğrayaq, yarım ay şəklində. Bu qədər bol soğan sizi qorxuzmasın, bilirsiniz ki, tavada yavaş-yavaş bu əriyəcəyi. Elə bil ki, aşqaranı da hazırladığım zaman, yəni mən ümumiyyətlə bol soğanı xoşlayıram. Soğan bol olur, amma daha sonra əriyir. Ətə, həm yeməyə xüsusi bir ləzzət qatır. Bu arada, aşımız üçün artıq yavaş-yavaş burada soğançalar qovrulana qədər, yəni soğan qovrulana qədər
suyumuzu yavaş yavaş koyaq. Düyünü önceden ıslatmadım. Niye ıslatmadım? Çünkü düğüm teze düğüdü. Yani her zaman bunu vurgulayıram. Eğer ki teze hasattırsa suyumu koydum kaynamağa. Hele o vaxta kadar ıslatsam yeterli olacak. Soğança burada qəşəncənə qovrulur. Sıra geldi, çatdı. Çok az sarı kök vurum. Hem faydalıdır, hem de xüsusi bir dad verəcək. Tam dibinə düşməyə başlayır. Küftələri buraxmağın vaxtı gəldi, çatdı. Biraz düzləşdirək. Soğançaların da rəngi artıq dəyişir. Küftələrimiz yavaş yavaş qovrula qovrula soğançalar, küftələr də möhürlənsin. Və sıra gəldi, çatdı. Vişnəmizi yanımıza qoyaq və şabaltı yanıma qoyum. Və şabaltı yavaş yavaş burada təxminən bir 150 qram şabalıt var, 150 qram. Bunu da əlavə edirəm ki, şabalıt da soğan çayı ilə birlikdə qovrulsun, ətə xüsusi ləzzət qatsın, dad qatsın. Donmuş albalı istifadə eləyəcəksinizsə, onun suyunu da istifadə eləyə bilərsiniz. Çox ləzzətli olur. Amma əgər ki təzə albalı istifadə eləyəcəksiniz, yəni vişnə istifadə eləyəcəksiniz, o zaman yəni mütləq və mütləq suyundan istifadə edin. Çünki həm suyu xüsusi bir ləzzət qatacaq, həm də ki, belə deyim də, sulu olacaq sizin yeməyiniz. Həqiqətən ocaq istifadə etdiyim zaman, yəni aşbaz olaraq bunu deyirəm, alovun tənzimlənməsi, yəni balans olunması mühüm bir məsələdir. Çünki yeməyi yəni rahat-rahat sənin kontrolün altında olur, yəni sən idarə edirsən. İstəyirsən bir balaca çoxaldırsan, bir balaca isti oldu azaldırsan, görürsüz, yəni yeməyimiz həm yanmır, həm də çox gözəl qovrulur. Suyunu süzərək əlavə edirəm yeməyimizə. Həqiqətən çox ləzzətli yeməkdir. Yəni siz də evinizdə hazırlayın, sevdiklərinizlə paylaşın. Doğrudan da bir süfrə arxasında yemək həm bərəkətli olur, həm də daha ləzzətli olur. Əla. Albalının diğer qalan hissəsini də bura əlavə elədim. Bir burun bunu yaxşıca çevirək. Vişnənin suyunu da əlavə edirəm bura. Və yavaş yavaş van alova alaraq bunu burada dəmləyirəm ta ki öz yağına, yağına düşsün deyə. Ki vişnənin suyu yavaş yavaş ətin, yəni küftənin canına yeriyəcək. Bütün ləzzətlər bir-birinə qarışacaq və turş məzə belə bir balaca şirin bir yemək alınacaq. Duzumuzu, istiotumuzu da bir balaca vuraq. 2-3 çimdik yetərli olacaq deyə düşünürəm. Gördüyünüz kimi qarabiberi də bol elədim. Biraz bunu yaxşıca qarışdıraq. Əla, qoxusu da gözəl, rəngi də gözəl, dadı da bir o qədər gözəl olacaq. Üstünü bağlayıram, bir balaca açıq saxlayayım ki, suyu, yəni artıq suyu buradan yavaş-yavaş buharlanmasın çıxsın. Və artıq suyumuz da yavaş-yavaş qaynara düşür. Duzunu vuraq, sadə yağda bir balaca zoğalımızı qovuraq. Hər şeyimiz demək olar ki hazırdır. Şirinyatımız hazır, şorbamız hazır, əsas yeməyimiz hazır. Aşımızı da dəmləyək və süfrəmizi düzək.
Aziz dostlar ve artık geldik bugünkü verilişimizin sonuna. İlk önce her birinizi bu güzel Ramazan ayının gelmesi münasebetiyle tebrik ediyorum. Bu rahmet dolu 11 ayın sultanı olan Ramazan ayı bol bağışlanma, hayır ve bereket nasip eylesin. Anladığınız kimi yemeklerin tadımını saklıyorum iftardan sonraya. Ümit ederim ki sizin için de iftara hazırlık etmeye bugünkü menü bir fikir verer ve akşama aileniz ve sevdiklerinizle birlikte bu yemeklerden hazırlayıp iftar süfresinde nuş edersiniz. Sizlere gelen haftaya dek sağollaşıram. Uca Allah sizleri korusun. Ruzu bereketiniz bol olsun.